Salam uşaqlar, 7-ci sinif uşaqları, e, səhifə 109-dakı e, çalışma 12-nin izahlarına baxıb izahlarına keçək. İndi uşaqlar bunları mən sizə izah edim və bir-bir yoxlayaq. 1-ci uşaqlar birinci də biz də burada deyirik ki, şəkildə təsvir olunan bloklar sistemi qüvvədə neçə dəfə qazanc verir. Biz dərsə keçəndə öyrənmişik ki, tərpənən blok qüvvədə 2 dəfə qazanc verir, tərpənməz blok qüvvədə qazanc vermir. İndi baxaq ki, bax birinci bldə birinci, birinci şəklimizdəki blok görək necə blokdur. Biz yadımızda saxlayaq ki, bax birinci bu blokların şəklini çəkməyə öyrənək. Bax bu bu blokdur burdan tutduğum çərçivəyə yük asılsın. Bu da bu tərpənməz blokdur. Bu isə yəni burdan asılır. Bax, buc üz belə hərəkət edir. Bax, bu formada göstərilən blok isə tərpənən blok, yəni yüklə birlikdə bu burdan asılır. E, bu isə nə? tam ki burdan da bir dənə yük asıq. Bu tərpənməz blok, bu isə tərpənən blokdur. Biz də birinci məsələmizdə baxmalıyıq görək bizdə tərpənən blok varsa, qüvvəmiz o qədər sistem o qədər qazant verməlidir. Baxırıq görək bu tərpənməz blokdur. Bu da tərpənməz blokdur. Amma bunu aydınlaşdıra bilmirik. Burdan asılıb yük, deməli bu tərpənəndir. Xeyr. Burdan yük asılmır. Bax bunun kitabını çevirəndə bu da tərpənməz blok hesab olunur. Bax, bu da tərpənməz blokdur. Deməli 3 dənə tərkə görsən yuxarıdan asılıbdı. Bu yuxarıdan belə asılıbdı və iki tərəfindən də belə iplər gedib, dolama kimi gedib. Deməli, bunlar üçü də tərpəməz blok olduğunu görə bu sistem qüvvədə qazanç vermir. Yadda saxlayıq. Bu sistem qüvvədə qazanç vermir. Birincinin cavabı budur. Keçiririk ikincinin cavabına, ikincinin həllinə. Deyir ki, şəkildə şəkildə çəkisi P olan link F qüvvəsinin təsirilə qaldırılması təsvir edilir. Düzgün çəkilən qüvvə qolu hansı rəqəmlə işarə edilmişdir? Bax, e, burdan bizə bir dənə e, tutalım ki, bax bu formada Bax, bu yerə dayaq, bir dənə bu formada bizə e, sistem veribdir. Bax, belə bir link veribdir. Bunun buradan F qolun qüvvəsini təsvir edibdir. Biz yadımızda saxlamaalıyıq ki, bax buradan başlayır cisim, bax buradan qoyulubdur dayağın üzərində. Bax, bunun qolu bax bura olmalıydı. Yadda saxlaq, bax bunun qolu bu el olmalıydı. Buna uyğun da kitabımızdakı şəkil, bax burdakı üç oxudur. Yəni 2, 1, 4 bunlar heç biri bu qüvvənin qolu ola bilməz. Bax buradan perpendikulyar ə qüvvə qolu getməli idi. Deməli 3 bu qüvvənin qolu hesab olunur. Keçək növbəti sualımıza. Deməli 3-cü sualımıza keçirik. Keçid alağı 3-cü sualımıza deyir ki, kütləsi 120 kq olan m = 120 kq olan cisim tərpənən blokla h = 5 metr hündürlüyünə bərabər sürətlə qaldırılır. İpin sərbəst uzun yer dəyişməsini və qüvvənin modulunu hesablayın. Mənə j-ni də verib 10 N/kq-a bərabərdir. h ipi soruşur, deməli ipin sərə h ipi soruşur. Bir də qüvvəni məndən soruşur. Belə bir blok verib. Uşaqlar, yadda saxlaq ki, mən öyrətdim ki, blok bu formada verilirsə, yəni burdan açılır, bu üzə F gedir, burdan asıb. Deməli, bu iplə birlikdə tərpənir. Bu da verib 120 kq. 120 kq. Əgər bloku bu formada verirsə, bu tərpənən blokdur, tərpənən blokda artıq bizim qövlvmizin e, düsturu dəyişir. F = 1/2 mj düsturunu yadda saxlamaq lazımdır. Yəni tərpənən bloqda, qözlədə 2 dəfə qazanç var deyənə bu düsturu yadda saxlamaq lazımdır. Uşaqlar, bizim tərpənməz bloq üçün tərpənməz bloq üçün ə, bizim düsturumuz, düsturlarımız dəyişmirdi. Yəni mən bunları keçmişəm ki, h ip = h yükə tərpənməz bloqda, tərpənməz bloqda. h ip = h yük. v ip = v yük a ip = a yük, yəni ipin hündürlüyü yükün hündürlüyünə, ipin sürəti yükün sürətinə, ipin təzili yükün təzilə bərabərdir. Amma tərpənən blokda bunlar dəyişir. Tərpənən blokda 2 dəfə qazanç var deyənə bu qiymətlər dəyişir. Deməli h ip 3 alırıq. h ip = 2h yükə və ip = 2v yükə, a ip = 2a yükə. Bax bunları yazıb özümüz üçün götürək. İndi gələk məsəl məsələmizin həllinə. E, məsələmizin həllində mənə veribdi ki, e, deməli nəy verir bizə? Burda veribdi e, yükün hündürlüyünü veribdi, həm də yer dəyişməsi də e, h deməkdir. h = s də yaza bilərik, fərqi yoxdur. bərabərdir 2h yükə. O da bərabərdir 2 vuruqlu 5 = 10 metr. Bax, aldıq ki, bizdən soruşurdu ki, burda ipin sərbəst ucunun yer dəyişməsini aldım ki, 2 vuruqlu 5 = 10 də bu yazdığımız düsturlara əsasən. E, qüvvənin də tərpənə bloq üçün qüvvənin düsturunu bilirəm ki, F bərabərdir 1/2 mJ-dir. O da bərabərdir 1/2 vursun 120 vursun J də qiyməti 10. Bərabərdir e, 120-ni 60 600. Deməli, qüvvə üçün F bərabərdir 600, h ip bərabərdir 10 metr. Bunun 3-cü nün cavabı bax budur uşaqlar. Sonra keçək 4-cü məsələmizə. 4-cü məsələmizdə uşaqlar. 4-cü məsələmizdə vermə çəksiz link modulları F1 = 15 N və F2 = 165 N olan iki qüvvənin təsiri ilə tarazlıqdadır. Böyük qüvvə qolu 2 metrdirsə, kiçik qüvvənin qolunu təyin edim. Uşaqlar, başa təsəvvür edək ki, bizə bir dənə belə bir F1 F2 linki veribdi. Burdan bir dənə dayaq qoyubdu və F2-nin qolu 2 metrdir, F1-in qolu xdır. Biz də qüvvənin linkin tarazlıq şərtini bilirük ki, F1 bölünmüş F2 bərabərdir L2 bölünmüş L1-dir. Yəni qüvvə ilə onun qolu tərs əsaslı olmalıdır link tarazlıqda qalması üçün. Deməli F1-i verib mənə 15, F2-ni verib 165 u da bərabərdir. L2-ni mənə verib. L2 2, L1 də x. Burdan riyazi tənliyə gəldik. Tənlik x = 15də 2 vurulsun 165 u da bərabərdir. Bunun qiyməti 165-i 2-yə vuranda 330 bölünsün 15 o da bərabərdir 22 metrə. Bunun da cavabı 22 metr. Deməli, səhifə 109-dakı çalışma 12-nin 4 dənə məsələmizin həllərini izah elədim uşaqlar. Bu həllərə baxıb səhfləriniz varsa düzəldək. Bugünkü dərsimiz bu qədər. Gələn dərs görüşmək ümidi ilə. Diqqətinizə görə sağ olun uşaqlar.